Musiqili meyxana deyənlər bu sujetə diqqətlə baxsın. Şonyuk kamerasının önünə keçən söz ustadı, söz xiridarı Ağa Mirzə bir ultimatumlar göndərib ki, gəl görəsən. Ağa Mirzə kimə dəstək çıxdı? Musiqili meyxana olar, yaxşıları olar. Meyxanaçıdan şok iddia. Meyxana yoxdur. Çünki meyxana demirlər. O nəyə qəzəblənib? Eyni söhbət, eyni mövzi, eyni yalan, eyni böhtan. Xiridarı Ağa Mirzə Show News kamerası önünə keçib bir açıqlamalar verdi ki, gəl görəsən. Ağa Mirzə bugünkü meyxananın durumundan söhbət açıb, bəzi gənc meyxanaçıları ağ yuyub qara sərdi. Çünki meyxana yoxdur. Çünki meyxana demirlər. Hələ başlayan kimi 3 dəqiqə görək musiqi geçsin. Bir bənd deyəndən sonra yenə bir dəqiqə musiqi geçsin. Vaxt da qutardı, imkan da yox. O vaxtki meyxanalar başqa idi. Ağa Mirzə musiqili meyxana ilə gündəmə gəlmək istəyənlərə etirazını bildirib, onlara yerini də göstərdi. Musiqili meyxana olar, yaxşıları olar, yaxşıları olar. Də bütün ordu tökülüb musiqili meyxana, musiqili meyxana, belə şey olmaz. Əsəbləri tarıma çəkilən söz ustadı əsl meyxananın çırtma ilə deyildiyini söylədi. Ey meyxana ki budur? Bu, bəs salam. Musiqi meyxana deyənlər arasında Vasif Əzimov var, Pərviz Bülbülə var. Gördün? Pərviz Bülbülə, Vasif, Namiq Qaraçıxur, Xəyyam dostumuz var, bomba, Orxan Lökbatanlı, bomba, Maşdağalı Vüqar, bomba, kimi sayım dərsən üçün? Meyxanaçı şov biznesdə yaşanan hadisələrdən təngə gəldiyini də gizlətmədi. Əlimdə ixtiyar olsaydı, həyatımı dəyişərdim. Həyatımı. Yəni ki, bu qədər haqsızlıqlar, bu qədər artıq qalmaq Allah, o işə bezdirib məni, bezdirib məni, bezdirib. Düzdür, mənimlə problemlər çox vaxt yaşanmır. Görürəm, valla, iyrənirəm. Nə qədər olar? Eyni söhbət, eyni mövzi, eyni yalan, eyni böhtan, eyni qeyri-səmimilik. Nə qədər olar? Valla, bezib adam. Əlimdə ixtiyar olsaydı, çox şeyləri dəyişərdim.